Raportun Cənub Mərkəzinin verdiği xəbərə görə, Ocaqaran kənd sakini Şahlar Hüseynov, Burzubənd kənd sakini Ramin Aslanov və Tüləgivan kənd sakini Sevdar Sovqatov bir neçə dəfə döyüş bölgəsinə yaxın ərazilərə hərbiçilərimizə dəstək olaraq yardımların aparılmasında iştirak ediblər. Niyyət ediblər ki, qələbə xəbərini eşidən kimi piyada olaraq paytaxta gedəcəklər. Bu arzuları şanlı ordumuzun rəşadəti Ali Başkomandanın qətiyyəti ilə qısa bir zamanda reallaşıb. Onlar da vədlərinə sadiq qalaraq bir araya gəliblər. Sentyabrın 27-sindən 2-ci vətən müharibəsi başlayan gündən arxa cəbhədə yaxın qardaşların dəstəyi ilə, dostların dəstəyi ilə, kənd cəmatının dəstəyi ilə, yəni arxa cəbhədə biz də əlimizdən gələn elədik. Hər bazar günü cəbhə bölgəsinə yardımlarımızı apardıq. Və bu ərəfədə belə bir niyyət elədik, əhd elədik ki, inşallah Ali Başkomandanımız qələbə xəbərin bizə verəndən sonra biz ulu öndərimiz, ümumili liderimin məzarını ziyarət edərik, həm də Şəhidlər Xiyabanını. Bu bizim missiyamızdır. Biz bunu yerinə yetirmək üçün Astara'dan piyada ora gedəcəyik. Yəni inşallah bugün həmin gün bizə qismət oldu və biz missiyamıza başlayırıq. Allahın köməkliyindən də sağ-salamat bu missiyamızı başa vurarıq. Bununla da bu gənclər ümumi vətənimiz olan Azərbaycanımıza sevgilərini və canları qanları ilə savaşaraq torpaqlarımızın düşmən tapdağından azad edilməsi yolunda şəhid və qazi olanlar qarşısında kiçik bir xidmət göstərmək niyyətində olduqlarını deyirlər. Allah yolunuzu açıq etsin. Qarabağ Azərbaycandır! Yaxşı yol, yaxşı yol. Yaxşı yol sizə. Sağ olun. Görüşərik inşallah.